Müharibənin ilk günündən qələbiyə köklənən ordumuz 4 il əvvəl bugün, oktyabrın 9-da da tarix yazmağı bacardı. Xocavəndin Hadrut qəsəbəsi, Sur kəndi, Cəbrayılın Qışlaq, Qaracallı, Əfəndilər, Süleymanlı, Tərtərin Çaylı, Füzulinin Yuxarı Güzdək, Görazıllı kəndləri işğaldan azad olundu. Prezident, Ali Başkomandan İlham Əliyev bununla əlaqədar xalqa müraciət etdi. Azərbaycan işğal altında olan torpaqları işğaldan azad edir. Demək olar ki, hər gün cəbhədən xoş xəbərlər gəlir. Hər gün bizim əskər və zabitlərimiz döyüş tapşırıqlarını şərəflə yerinə yetirirlər. Hadrutun azad olunması döyüşlərin dönüş nöqtəsi idi. Azərbaycan ordusu hər keçən gün zəfərə daha da yaxınlaşırdı. Düşmənin canlı qüvvəsi və texnikası sıradan çıxarılır, yaxud da qənimət götürülürdü. Oktyabrın 9-da uğurlu əməliyyat nəticəsində Ermənistan silahlı qüvvələrinin 30-a yaxın tankı və piyada döyüş maşını ələ keçirildi. Azərbaycanın mübarizəsi informasiya cəbhəsində də davam edirdi. Prezident İlham Əliyev CNN International televiziya kanalının Connect the World verilişinə müsahibə verdi. Dövlət başçısının Sky News telekanalına müsahibəsi ilə Azərbaycan həqiqətləri bir daha dünyanın diqqətinə çatdırıldı. Döyüşdə məğlub olan Ermənistan cəbhə xəttindən çox aralıda olan yaşayış məskənlərimizi, strateji obyektləri hədəfə almaqda davam edirdi. Oktyabrın 9-da Ermənistan ərazisindən Mingəçevir şəhəri istiqamətində atılan ballistik raket hava hücumundan müdafiə sistemlərimiz tərəfindən məhv edildi. Yaşayış məntəqələrimizin ağır artilleriya qurğularından və raket sistemlərindən intensiv atəşə tutulması nəticəsində müharibənin davam etdiyi 13 gün ərzində 31 mülki şəxs həlak oldu, 168 nəfər isə xəsarət aldı. Həmçinin 1091 ev, 143 mülki obyekt və 45 çox mənzilli yaşayış binası yararsız vəziyyətə düşdü. Cəbhədə isə ordumuzun zəfər yürüşü davam edirdi. Böyük qələbədən isə bizi cəmi 31 gün ayırırdı. David Nuraşvili, Elnur Orucov, ASTV Xəbər.